Bugün plenar iclası deputat Sabir Rüstəm Xanlıya həmkarı Musa Qasımlı ilə hər ikisi arasında qalmaqal yaşandı. Səbəb pandemiya dövründə yardımlıda əhaliyə yardım ərzaqlarının çatdırılmaması iddiası ilə bağlıdır. Belə ki, bir neçə gündür millət vəkili Sabir Rüstəm Xanlı bu barədə mediada çıxış edib. İclasda bildirib ki, plenar iclasda yardımlıdan seçilən deputat Musa Qasımlı da artıq belə desək Sabir Rüstəm Xanlıya öz mövqeyini, onun iddiasına cavab verərək bildirib ki, seçildiyi rayonda ərzaq payları ünvanı üzrə çatdırılıb. Bu məsələ ilə bağlı heç bir problem yoxdur. Açıqlamanı izləyək. Deməli, Musa Qasımov bir yardımın məsələsində toxundu. Son vaxtlar yardımda bu yardım məsələsinin qeyri-obyektiv aparmasına bağlı mən mətbuatda çıxış eləmişəm. Və mən bir aydır yardımlı cəmaatının mətbuatdakı, sosial mediyadakı arayına əsaslanıb bu söz demişəm. Musa Qasımlı gördüyü icra başçısı adından danışır. Onun seçicilərdən xəbəri yoxdur. 25 il deputatlıq müddətində 25 yetimin yüsürün qapısını açmayan bir şəxsin seçici adından, millət adından, xalq adından danışmağa mənəvi haqqı yoxdur və miskin görünür. Təşəkkür edirəm.